Yeni bir gündə xoş gördük hər birinizi dəyərli izləyicilərimiz. Kürsülü qoşadaşla inşa olunmuş Kubçalı 4 otaqlı həyət evimiz satışa çıxıb. Evimiz Sabunçu rayonu Savalan qəsəbəsinin girişində yerləşir. Avtobus dayanacağına və magistral yola da yaxındır. Qazı suyu işığı çəkilib və daimidir. Evin altında qaraj və əlavə yardımçı otaqları da var. Ümumi torpaq sahəsi 2 sotdan çoxdur. Qapısı da elektromotorlu qapıdır. Evimizin qiyməti 117 min manatla satışa çıxıb, real alıcılara da endirim olacaq. Hər kim alacaqsa Allah xeyrini versin. Daxil olaq evə. Aboy vurulub, kombi istilik sistemi quraşdırılıb. Sağ tərəfdə mətbəximiz, sol tərəfdə qonaq otağımız yerləşir. Döşəmədə laminat döşənilib. Burada qonaq otağıdır. Otaqları genişdir, həm də işıqlıdır. Bir daha evimiz haqqında məlumatı qeyd edim. Sabunçu rayonu Savalan qəsəbəsinin girişində yerləşir. Kubçalı 4 otaqlı həyət evidir. Qiyməti 115 min manatla satışa çıxıb, real alıcılara da endirim olacaq. Əlavə hər hansı bir sualınız olsa səhifəmizdə əlaqə nömrəsi var, əlaqə saxlaya bilərsiniz. Diqqətiniz üçün minnətdaram.